Gecə saatlarında Şəkidə piyadanın vurulması ilə nəticələnən avtomobil qəzası baş verib. Hadisə Şəki-Qax avtomobil yolunun 18-ci kilometrliyində, aşağı Göynük kənd ərazisində qeyd alınıb. Belə ki, 39 yaşlı Şəki rayon 1-ci Biləcik kənd sakini Pərviz Xəlilov VAZ-21074 markalı avtomobili ilə hərəkətdə olarkən 57 yaşlı Şəki şəhər sakini Mehman Hacı Rəhimovu vurub. Hadisə yerinə gələn təcili tibbi yardım xidmətinin həkimləri tərəfindən yaralıya ilkin tibbi yardım göstərilib. Ardınca Şəki rayon Mərkəzi xəstəxanasına yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq, Mehman Hacı Rəhimovun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır. İki nəfər işgili, yol o yüz bu yüzdə, o yüzdən də bu yüzdə doğru. Bu qax istiqamətindən Şəkiyə sarı. Bütün maşınların qabağına çıxa-çıxa gəliblər. Qəzada burada olubdu. Mən Şəkidən gəlirdim, axşam tərəf hava qaralan vaxt idi də. Bizim o simvol yazılan yer var, ondan bu tərəfə keçmişlə bir-birinə dəyə-dəyə gəlirdilər yolda. Yəni elə belə görmüşəm yəni. Yəni bir-birinə dəyə-dəyə piyanı yolun altı yanı ilə gəlirdilər. Bu da elə altı yanı ilə gəlib buna problem yaradıb da. Biraz qabaqda qalama çıxdı. O qəbirsanlıq kimi yer var orada, ziyarətlik. Orada qalama çıxdı. Onunla elə ki yolun ortasına çıxmayıb gəldilər. Sən də əriyə yolun qırağı ilə gəldi. Burada idi yəni o. Oradan gəldim tükənə girdim, çıxdım. Elə tükəndən tezə tərpənmişdim. Gəlib bura çatanda ellərini qaldırdı. Bu çıxdı qalama çıxdı. İşgili. Ellərini qaldırdı, məni vurdu. Yox, ellərini qaldırdı, çıxdı qalama. Saxladım və bölümümə bir sıra üçün qalana çıxanmadım. O bizim kəndin maşını gəldi, Ramaldan.